Alimlərdən bir nəfər həm bəsirət sahibi, həm arif olub, mənəvi bir şəxs olub, ləqəbi Zünnuni Misri idi. Deyir, bir gün gəlir çayın kənarına, çaya baxmağa, suya baxmağa, özü üçün düşünməyə. Diqqətini bir şey cəlb edir. Görür ki, bir əqrəbdir, böyük bir əqrəb, zəhərli bir əqrəb. Gəldi suyun kənarında dayandı və suya girmək istəyir, belə deyək. Oturdu, diqqət elədi, baxdı bu əqrəbə ki, görəsən niyə görə belə eləyir. Gördü, sudan da bir tısbağa çıxdı və əqrəb onun üstünə qalxdı. Tısbağa da suyun üzəri ilə üzə-üzə bu əqrəbi aparır çayın o biri tərəfinə. Diqqətini çəkdiyinə görə bilmək istədi ki, burada nə hikmət var, görəsən əqrəb hara gedir və düşdü onun ardıcan. Gəldi, çayı keçdi bu tərəfə, gördü ki, tısbağa gəldi, əqrəbi düşürtdü və əqrəb də çox sürətlə yarpaqların, ağacların arası ilə gedir. Düşdü əqrəbin ardıcan. Gəldi, nəhayət gördü ki, bir nəfər, bir şəxsdir, bir kişidir. Çox ehtimal ki, məst halda, içkili halda yatıb, amma sinəsinin üstündə bir zəhərli ilandır ki, hazırlaşır ki, onu zəhərləsin və udsun. Və əqrəb də gəldi, tələsik çıxdı. Əqrəb ilanın başından sancdı və ilan həmin şəxsin üzərindən düşdü və belə deyək də öldü. Əqrəb yenə də sürətlə qayıtdı. Tısbağa elə bil ki, onu gözləyirdi. Zünnuni Misri də bunu izləyir. Gördü ki, yenə qalxdı tısbağanın üstünə, çanağının üstünə və üzə-üzə də suyun üzərindən çayın o biri tərəfinə apardı əqrəbi. Və qayıtdı, gəldi cavan şəxsin, həmin o kişinin yanına, yatmış şəxsin yanına, oyatdı onu yuxudan. Oyadandan sonra yuxudan gördü ki, doğrudan da həmin şəxs məst haldadır, içkili haldadır, özündə deyil və ayılandan sonra da ölü o zəhərli böyük ilanı gördü. Görəndən sonra Zünnuni Misri dedi ona ki, ey şəxs, sən burada ki, yatmısan, özündən xəbərin yoxdur, amma içkili halda, özdə məst halda bu ilan səni sancacaqdı, amma əqrəb gəldi, onu səni ondan xilas elədi. Mən deyir, burada bir şey başa düşdüm. Başa düşdüyüm də budur ki, sən hətta yatmış olsan da belə Allahın hər zaman nəzərindəsən, Allah səni qoruyur. Deyir, həmin şəxs də başladı başına gözünə döyməyə. Deyir ki, mən illərlə Allahı tanımıram, hətta ona qarşı günah da eləmişəm. Dəfələrlə içkili halda, məst halda, harda gəldi yatmışam, öz hörmətimi də, Allahın da hörmətini öz yanımda sındırmışam, amma Allah məni heç zaman belə deyək, nəzərindən buraxmır. Allah məni hər zaman qoruyur. Zünnuni Misri deyir ki, burada mən başa düşdüm ki, Allah insanları belə qoruyur, hətta ona günah eləsələr də belə. İndi cəmiyyətimiz, insanlarımız da belədir ki, biz adətən Allah barəsində bəzən görürsən suizən edirik, amma Allah hər bir anda, hər bir saatda, hər bir dəqiqədə belə bizləri qoruyur. Allah Taala bizləri qoruyan şəxslərdən və bu şeyləri də anlayan şəxslərdən bizləri eləsin.